Gəlin Azərbaycanlı gimnast Zeynəb Cavadlının kömək üçün etdiyi son müraciətə qısaca nəzər salaq. Deməli, söhbət bir vaxtlar Dubay Şeyxi Said Əl-Məktumla evli olan tanınmış bir idmançının övladlarının təhlükəsizliyi uğrunda apardığı mübarizədən gedir. Onun sosial mediadakı son müraciəti isə vəziyyətin nə qədər ciddi olduğunu ortaya qoyur. Birincisi, Cavadlı yenidən ictimaiyyətdən kömək istəyir. Amma bu sadə bir xahiş deyil, əsl fəryaddır. O deyir ki, keçmiş əri onu təqib edir, hədəliyir. Yayımladığı videoda tək istəyi var, özü və qızları üçün təhlükəsizlik və dinclik. İkincisi, bu mübarizənin mərkəzində onun 3 qızı dayanır. Baxın, Cavadlı iddia edir ki, sentyabr ayında ataları qızları ondan oğurlayıb və onlar tam 40 gün ayrı qalıblar. O, hazırda uşaqları ilə Dubayda olsa da, gələcəkləri tamamilə qeyri-müəyyəndir və onların təhlükəsizliyindən çox narahatdır. Və nəhayət, Cavadlının gördüyü ehtiyat tədbiri. Belə deyək, bir növ sığorta polisi. O, açıq şəkildə bəyan edir ki, əgər onun və uşaqlarının başına nəsə gəlsə, vəkili və dostu David Hay bütün sübutları ictimaiyyətə açıqlayacaq. Beləliklə, bir idmançının hekayəsi indi beynəlxalq diqqət mərkəzində olan bir ananın həyat mübarizəsinə çevrilib.